ses, koxu və musiqi. İnsanı bir anda keçmişə götürə bilər, bir anda eyni duyğulara yaşada bilər. Özəlliklə musiqi. Alimlər deyir ki, musiqini eşidən insan o anda yaşadığı bütün səsləri və bütün qoxuları xatırlayır. Bugün musiqi var həyatımızda. Demək olar ki, 80%-i bayağı musiqidir. Görəsən, bunlar bizim xatirimizdə qalacaqmı? Elə bu mövzunu bugün həm söhbətim Tarel Fazilioğlu ilə və eyni zamanda Azərbaycan Respublikasının xalq artisti, sənətkar Faiq Ağayevlə müzakirə edəcəyik. Axşamınız xeyir. Xoş gəlmişsiniz Faiq Ağayev. Təşəkkür edirəm, minnətdarım Aytac xanım. Dəvətə görə Tarel bəy, çox şadım tanışdığımıza. Əziz tamaşaçılarımızı da gecənin bu vaxtında bizi seyr edən tamaşaçıları da salamlayıram. Axşamlarınız, gecələriniz, gündüzləriniz həmişə xeyirli olsun. Çox belə deyək ki, son zamanlarda, yəni son belə deyək, 15-20 ildə və get-gedə son 10 ildə daha çox artan bir mən indi yavaş-yavaş mövzunu açacağım, amma bu musiqinin insan psixologiyasına təsiri. Mən bir yerdə oxumuşdum ki, əfsuslar olsun, alimin adı indi yadımda deyil. Alim demişdi ki, bir cəmiyyətdə musiqi əgər körlanırsa, o zaman cəmiyyətin hər şeyi körlanır, hər şeyi pozulur. Tarih mənim, sizdən başlayaq. Bəs musiqinin insan psixologiyasına təsiri nə qədərdir? Mən də musiqinin insan psixologiyasında çox böyük təsiri var. Hətta musiqi terapiyası belə var psixologiyada. Musiqi ilə insanların əsasən də təşviş pozuntuları və qalsunasiyaları olan insanların müalicəsində musiqidən çox böyük istifadə olunur. Musiqi elə bir səs, axıcı səs sistemidir ki, o insanın bütün psixikasını sakitləşdirici və eyni zamanda tam tərsi gərginləşdirici reaksiya verir və təsir edir. Mən çox sadə bir misal çəkim. Cəngilər və yaxud da Almaniyanın, nasist Almaniyasının əsas musiqilərini Wagner, bəstəkar Wagner hazırlayırdı və o musiqi sədarı altında gərginləşən və qəddarlaşan Alman ordusu və böyük təqıntılara səbəb ola bilirdi və yaxud da cəngilər Azərbaycanın metodik Türk dünyasının döyüşdə musiqidən istifadə etməsi, onların döyüşə həvəsləndirməsi, ruh halını yüksətməsi. Eyni zamanda da deyək ki, hər hansısa bir instrumental musiqinin insan ruhuna sakitləşdirməsi, onu alıb xatirələrə götürməsi, xatirələrə aparması və onun gələcəklə bağlı düşüncələrinə çox böyük təsir etmə gücü var. Musiqi elmi şəkildə edəsək, ümumiyyətlə, insanın səs beynə sinus dalğaları şəklində daxil olur və şuur altında sinus dalğaları olaraq təsir göstərir. Və onun hersinə görə, aşağı və yuxarı səs tezliyinə görə müəyyən təsir gücü var. Aşağı səs tembrində beyin onu təhlükəsizlik olaraq algılayır və daha rahat yadda qalan və daha rahatlayıcı bir səs tembrində alır. Yüksək səs tembrində təhlükə siqnalı yüksəlir və elə olan zaman şuur müdafiə mexanizmində gelir və döyüş obrazına, döyüş hazırlığına başlayır. Və buna görə də musiqinin təsir gücü ilə insanları sakitləşdirə, hətta agresivləşdirə bilərsiniz. Faiq bəy, siz də cəmiyyətin psixoloq rolunda iştirak edirsiniz. Çünki sənətkar ifa etdiyi mahnılarla həm cəmiyyəti coşdura bilər, kimisi dinləyib ağlaya bilər, kimisi dinləyib hansısa bir xatirələrə qapılıb həqiqətən də ağlaya bilər. Yəni, belə bir misal verim, özümə də çox maraqlıdır. Məsələn, mən təlimləri keçəndə, xəbər təlimlərimi, mənim müəllimlərim hər zaman mənə deyirdi ki, hadisə yerinə gedəndə, hadisə yerini işıqlandırdığın zaman çalış orada özünü təsəvvür elə və ya yaxınlarını təsəvvür elə. O anı yaşa və o anı çatdır. Siz ifa etdiyiniz mahnılarda, məsələn, səni əvəz eləmir, hər dəfə toxunur mənə. Hətta ola bilməz, nə bilim, küsmə məndən. Yəni, onları, bax, siz ifa edərkən, siz onu dəfələrlə özünüzə mənimsəyirsinizmi? Yəni, mən bunu xalqa çatdırıram, insanlara çatdırıram. Yəni, onu siz necə həyata keçirirsiniz? Ümumiyyətlə, bu çoxdan öz təsdiqini tapıb, dil yaranandan qabaq musiqi var idi artıq.
İnsanlar danışmazdan qabaq artıq oxuyurdular və musiqi vasitəsilə bir-birilə kommunikasiyaya girirdilər. Musiqi, baxın, beynin təriflərindən çox gözəl bir tərif var, onu söyləyəcəm. Söyləyir ki, beyin çox incə, çox həssas bir improvizədir, musiqinin özüdür. Baxın, misal üçün, insanın beynində 100 milyarda yaxın neyron var. Və o hər neyron digəri ilə 10 mindən çox rabitə əlaqəsinə girir. Bəzən biz hansısa problemi həll etmək istəyəndə, bax, o neyronlar hərəsi öz evindədir, hərəsi öz yerindədir. Toplaşırlar bir yerə, partiturası yoxdur, bilinmir nə edəcəklər. Dirijoru yoxdur, başçısı yoxdur, bilinmir nə edəcəklər. Birləşib insanın düşdüyü hala uyğun improvizə edirlər. Ta o vaxta kimi ki, həll yolunu tapsın. Musiqi əslində bir xalçaya bənzər və onu hazır olunmayan beyin heç vaxta qəbul etməz. İnsan gördüyü o xalçadan yalnız tanıdığı ilməni, tanıdığı sapı çıxarda biləcək. Deyək ki, layla eşidən uşaq, daha sonra misal üçün bayaqları dəyərli Tariel müəllim söylədi, Wagner'in vahiməli musiqisini eşidəndə onu musiqi kimi qəbul eləməyəcək. Çünki bilmir, tanımır nədir. Təbii ki, hər bir musiqiçi, istəyir instrumental musiqiçi olsun, istəyir səs sənətkar olsun, yəni vokalçı olsun, oxuduğunu, əgər söhbət təbii ki, peşəkardan gedirsə, oxuduğunu yaşayıb çatdırmalıdır. Tam bayaqları siz söylədiyiniz kimi ki, mən hadisə yerinə gedəndə özümü o hadisənin içində görürəm və ona görə onu rahat təhlil edirəm. Bayaqlar çox maraqlı məqama toxundunuz, onu da söyləmək istəyirəm. Nadir insanlarda olur, bütün insanlarda yoxdur, amma sinesteziya adlı bir anlayış var. İnsan, deyək ki, musiqini eşidəndə birdən-birə göy rəngi özünə təsəvvür edir. Bu musiqi onun üçün göy rəngdədir. Və ya qırmızı rəngi təsəvvür edir. Və ya yaşıl rəngi təsəvvür edir. Musiqi əslində bizim başımızda yalnız musiqi olur. Bu, fiziki bir dalğadır. Gəlir, qulaqda pərdəmizə dəyir, daha sonra neyronlar vasitəsilə gedir beynə. Və beyində artıq musiqi olur. Yəni, həmən musiqini, deyək ki, siz hansısa bir milçəyə və ya keçiyə dillətsəz, o, onu musiqi kimi qəbul eləməyəcək. O, onu səs kimi qəbul eləyəcək. Yalnız insan, yalnız musiqini eşidən bir kəs onu musiqi kimi qəbul eləyə bilər. Və psixologiyaya təsiri çox böyükdür. Mən layladan başlamaq istəyirəm. Analarımız bizə layla oxuya-oxuya biz musiqiyə öyrəşirik. Bir 10 il, 15 il bundan öncə, hətta bəlkə də ondan da çox, bir 20-25 il bundan qabaq, alimlər belə bir fikrə gəldi ki, hamilə qadın musiqi dinləyərkən onun bətnində olan o uşaq da ya rahatlaşır, ya əksinə musiqə bağlıdır. Təlaşa düşür. Təlaşa düşür. Hətta bəzən, bax, bir çox televiziya xəbərlərdə adətən onu görürük. Bir çox televiziyalarda süjetlər gedir ki, deyək ki, hansısa bir maldarlıq fermasında inəkləri sağmazdan qabaq gözəl bir musiqi verirlər. Və onlar o qədər rahatlayır ki, musiqisiz halda verdiyi süddən daha çox süd verir. Musiqinin təsiri çox böyükdür. Sən musiqi ilə, layla ilə insanı özü və dost özünki elə bilərsən və ya elə bir musiqi ifa eləyə bilərsən ki, insan səni özündən asılı olmayaraq, bir ixtiyaran, şüur altı şəkildə səni özünə düşmən sayacaq. Musiqi çox böyük sferadır. Olduqca böyük sferadır və bir daha bayaqlar nədən başladım ona qayıdıram. Musiqi danışıqdan, dildən əvvəl yaranıb. Çünki insanlar səslərlə öncə bir-birlərinə müraciət edir. Bir Qobustan qayaları da ona misaldır ki, yallı şəklində orada olub, yəni o şəkildə. Musiqinin təsiri ilə bağlı bir dənə fakt deyəcəm, çox uzaq deyəməyəm. 2020-də pandemiya qızın vaxtı İtaliyada xəbərlərin əksəriyyəti gərgin musiqi və təlaşlı musiqi ilə verirdilər. Və ki, baxırlar, yoxlayırlar ki, bu musiqi altında verilən xəbərlər fonunda xəstəlik çox sürətlə artır.
parlament qərar qəbul elədi İtaliyada və bütün televiziyalarda şən, rahatladıcı musiqi verməyə başladılar. Həzin və həzin musiqi. Və ondan sonra İtaliyada pandemiyada yaxalan, yəni COVID-ə yaxalananların sayında sürətli şəkildə azalma oldu. Musiqinin təsiri. Musiqinin ciddi bir şəkildə Amma digər tərəfdən həmən İtaliyada, həmən Fransada insanlar məcburi evə çəkiləndə, izolasiyaya çəkiləndə ne yerdilər? Çıxırdılar balkonlarda musiqi oxuyurdular ki, ruhlarına bir dəstək gəlsin. Türkiyədə həyətə gəlirdi, deməli, hər bələdiyənin özünün orkestri var idi. Və demək olar ki, iki gündə bir bizim həyətimizə, İstanbulda yaşayırdım, bizim həyətimizə orkestr gəlirdi və uşaqlar pəncərələrdən onları salamlayırdılar. Və bu, haradasa 40 dəqiqə, 1 saata yaxın Bizdə çəkildi. Bizdə də pandemiya zamanında bir çox artistlər, televiziyalarımızın vasitəsilə və ya nazirliyimizin vasitəsilə, çünki onda da oxuyan adamı da qorumaq lazımdır, axı pandemiyadır. Çox ciddi nəzarətlə, amma konsertlər təşkil olunurdu, həyətin mərkəzində müğənni dururdu. İnsanlar çıxırdı balkona və bir yerdə oxuyurdular. Musiqinin gücünü anlamaq üçün dünyanı anlamaq lazımdır, beyni anlamaq lazımdır. Beyni biz heç vaxtı çözməyəcəyik. Minlərlə il də keçsə, hətta onu ayrı-ayrı segmentlərə biz bilsək ki, orada nələr var, amma onun bir yerdə nə etməsini bilməyəcəyik. Alimlər özü bunu söylüyor. Musiqi də eynən. Beynin belə bir funksiyonu. Bu, acə bir şey deyim də, bir şeyi pıçıltı ilə dediyiniz zaman, səs tembri, səsə aşağı olduğu zaman, beyin onu daha çox qavrayır və daha çox xatırlayır. Fikir verirsiniz, insanlar, əs bir-birini sevən, İnsanların danışdıqsa, yaxınlaşdıqsa səsləri aşağı düşür. Amma insanlar bir-birinə əsəbləşdiyində qışqıra-qışqıra danışdıqlarını yarım saat sonra xatırlamırlar. Çünki beyin bərk səsi qəbul eləmir. Özünü müdafiə bloklayır və o səsi qəbul etmir və yaddaşını şura altına oturtmur. Musiqi də elədir. Musiqinin səsində həzinlik və axıcılıq varsa, beyin onu daha çox qavrayır və birbaşa onun hormonal təsiri artır. Yəni, deyək ki, o serotonini artırır, endorfini artırır. Bir də var ki, gərgin, bastı musiqilər var və o musiqilərdə beyin tamamilə özünü qapadır və müdafiə blokuna keçir və bu da stresi, kortizolu. Stres hormonu olan kortizolu yüksəldir və o adrenalini və kortizolu yüksəltdiyi üçün bədən normanın altında gərginləşməyə başlayır. Məsələn, metalik musiqilərində bu tep, rock metal musiqilərini dinləyən insanların əksəriyyətində ürək damar problemləri, təzik, təzik problemləri kimi ciddi fizioloji problemlər ortaya çıxır. Ondan başqa agresivləşirlər. Bəli, agresivləşirlər. Agresivləşirlər. Yəni, siz təsəvvür edin ki, misal üçün, hansısa bir kamançanı dinləyən insan və hansısa, əgər rock musiqisindən gedirsə, lead gitaranı dinləyən insan. Tam müxtəlif iki insanlar, tam müxtəlif iki reaksiya, tam müxtəlif hətta orqanizmin, siz dediyi kimi, hormonal fonu belə dəyişir. Bütün dövrlərdə insan özünü tanıyandan sonra, cəmiyyətlər formalaşandan sonra bütün rəhbər insanların və ya deyək ki, qurumların musiqi aləti olub. Ta qədim Misirin dini xadimlərindən başlayaraq, bugünə kimi hansı bir ölkədə deyək ki, parlament seçkiləri keçirilsin və ölkə başçısı seçkiləri keçirilsin, müxtəlif bir hər ölkəyə uyğun bir himn seçilir ki, məhz, misal üçün, bu qüvvəni də alacaqsan, sən bu musiqi ilə gedəcəksən. Bu qüvvə sənin beynində o musiqi ilə əlaqələnir. Və təbii ki, musiqinin gücü bəzən əlin və silahın gücündən də bərk olur. Çünki ümumiyyətlə, himnlər hər həmin xalqın etnopsixoloji sifətini, simasını ortaya qoyur. Deyək ki, Türkiyənin himni, istiqlal marşı, sözün əsrəməni savaş marşı, cəngdir. Məsələn, Azərbaycanın himni, Azərbaycanın himni daha sakit, daha axıcı və daha anlayışlıdır. Yəni, fərqli-fərqli himnlər, o xalqın, məsələn, ümumiyyətlə, düşüncəsini ortaya qoyur. Amma himni daha da eşidirsən, eşit, insan başlayır bir fəxr hissi, bir qürur hissi. Yəni, insan elə bir qanına işləyir, yəni, o himni. Amma insana uşaqlıqdan deyil, məsələn ki, bu himni, bu bizim ölkəmizin əsas, əgər uşağa deyirsən sən, əsas musiqisidirsə, o onu sıradan bir şey kimi qəbul edəcək, anlamayacaq. Yenə deyirəm, beyin insanın nə
işlə məşğul olması ilə formalaşır. Nəyi gördüyü ilə, hansı peşənin sahibi olmağı ilə beyin formalaşır. Və təbii ki, musiqinin təsiri də eynidir. İnsan əgər uşaqlıqdan, deyək ki, təsəvvür edir ki, hansı bir ailə, agresiv musiqini, deyək ki, rock musiqi həvəskarlardır, uşağını lap bələydən o musiqi öyrəşdirirsə, o onu bəlkə də həzin bir musiqi kimi qəbul edir. Biz davam edirik. Bugünkü mövzumuz musiqinin insan psixologiyasına təsiri. Həm söhbətim Tarel Fazilioğlu ilə bərabər Azərbaycan Respublikasının xalq artisti Faiq Ağayev də bizimlə bərabərdir. Və çox maraqlı söhbətimiz gedir. Reklamlardan öncə dediyim kimi, bəzi insanlar, yəni belə bir nəzəriyyə var ki, xoşbəxt insanlar musiqiyə, biraz xoşbəxt olmayan insanlar ya da bir problemləri olan insanlar sözlərinə qulaq asırlar ki, görəsən bu mənə aiddir, yoxsa yox. Həqiqətən mi bu belədir? Bəli, elədir. Çünki xoşbəxt insanlar sadəcə duyğularını yaşamaq istəyirlər, anı yaşamaq istəyirlər. Amma problemləri olan insanlar beyinlərində dolaşan onlardan sualın cavabına bir işarə axtarırlar. Onun görə də problemli insanlar sözlərə daha çox takılırlar. O sözlər onun üçün daha önəmlidir. Bu, sadəcə musiqidə belə deyək, xoşbəxt insanlar situasiyaya, ümumi fona baxarlar. Amma problemli insanlar o fondan daha çox detallara baxarlar. Musiqidə də belədir. Yəni, musiqidə xoşbəxt olan insanlar özlərini o anda xoşbəxt istəyən insanlar musiqinin sadəcə olaraq o səs tembrindən, axıcılığından zövq alırlar. Amma müəyyən problemləri olan insanlar, çünki problem eyni zamanda cavabsız suallar deməkdir. Və o cavabsız suallarını cavab axtarmaq, onu bir işarə olaraq görə bilmək üçün sözlər onlar üçün daha əhəmiyyətlidir. Faiq bəy, bax... Mən razı olmazdım. Əslində, bunu bir mütəxəssis kimi, bir musiqiçi kimi deyim. Ümumiyyətlə, mətnə fikir verməmək məsələsi intellektlə bağlıdır. Bilavasitə. İntellekt yüksək olduqca mətn səni aparır, intellekt aşağı olduqca səni instrumental aparır. Xoşbəxt insan da dinlədiyi mahnıda öz xoşbəxtliyinin əksini axtarar. O, həmən musiqinin mətnində mən tək deyilmişəm. Mənim kimi xoşbəxt insanlar da varmış kimi qəbul edir. Bəli, insan psixoloji sarsıntı yaşayanda söz, indiki kommunikasiya, yəni 21-ci əsrdə nəyə danışırsa, söz birinci yerdədir musiqi. Kommunikasiyada biraz arxadadır təbii ki. Sözə fikir verər ki, dərdinə həmdəm kimi o mətindir. Amma instrumental bir musiqi ilə bədbəxt insanı elə təsirləndirmək olar ki, sözü olmayan musiqi ilə. Ona görə yenə deyirəm, o fərziyə ilə şəxsən mən bir Faiq Ağayev, bir müğənni olaraq, bir vokalçı olaraq, bir artist olaraq qəti razı deyiləm ki, xoşbəxt insan yalnız musiqiyə meyilli olar, bədbəxt insan və ya psixoloji sarsıntısı olan insan yalnız mətnə. Xeyr, o mətn nəyin içindədir? Musiqinin içindədir. İlk əvvəl musiqi təsir edir, daha sonra onun sözünə varmağa başlayırsa. Bu tam başqa şeir deyil, musiqidir, vəhdətdədir. Elə mən də buna toxunacaqdım Tarir müəllim deyəndən sonra söz məsələsində. Bundan bir bəlkə 10 gün öncə, elə bundan sonra qərar verdim ki, belə bir mövzunu açaq, debatı açaq. İşıqforda dayanmışam, yanda bir maşın dayanım. Pəncərələri açıq yay mövzumu və musiqinin səsi, mən ona musiqi deməzdim. Musiqinin səsi açılıb və bir anda, hər halda musiqini, o biraz siz daha yaxşı bilərsiniz, o musiqinin çox veriblər, oxuyan səsi biraz elə bil quyunun içindən gəlir, səsin yoxluğundan da hər halda. Amma mənim eşitdiyim o söz, yəni ki, elə sizə də ünvanlayacağım onu, sən getdin, ətək sözü də demədi, yubqan qısa baxmadın, hara gedirsən, dön bax mənə, o qədər absurd, o qədər, mən sizə deyə bilmirəm, elə bir söz ki, qeyri-ixtiyari dönüb baxdım. Maşında əyləşən, nə bilim, 22-23 yaşında gənc, hamısı belə-belə-belə özlərindən gediblər. Və sadəcə məni bir sual maraqlandırdı. Öncəliklə, belə bir musiqi necə gəlib düşüb ortalığa? Faiq bəy cavabladıqdan sonra da sizdən soruşmaq istəyirəm ki, onlar hansı bir psixoloji vəziyyətdədir ki, yəni bundan həzz alırlar? Babayalar dediyim kimi,
insanın bilavasitə intellektinə bağlıdır. Primitiv insan primitiv musiqi axtarar, primitiv mətin axtarar. Daha kamil insan öz üzərində çalışan, özünü mükəmməlləşdirən insan daha büyük məna axtarışındadır. Həm musiqi baxımından, həm mətin baxımından. Bu təkcə bizim bəlamız deyil, Aytaç xanım. Bu bütün dünyada müşahidə olunan tendensiyadır ki, musiqi, mahnılar, gərək biz bunu yeri gəlmişkən bir haşiyədən çıxım, belə çox dəqiq siqnallayaq bu barədə, siqnal verək tamaşaçılara ki, hər intellekti yüksək olan insan da yaxşı zövqlü olmur. Bu da şərt deyil. Düzdür, çox böyük dəstəkdir, amma şərt deyil. Bütün dünyada, bayaq dediyim kimi, musiqi primitivləşir. Mahnı musiqinin ən yüngül janrı sayılır. Ən tez qəbul olunan, həzm olunan kimi qəbul eləyir də insan onu. Mahnı janrını, məhz mahnı janrını. Misal üçün, daha mürəkkəb janrlar var ki, operettadır, operadır, instrumental musiqidir ki, misal üçün, klassikdir və ya oturursan, simfonik musiqidir və ya misal üçün, oturursan, sən muğam dəstgahına qulaq asırsan, o da bir neçə pərdəlidir. Bu daha böyük insanın özündə, yüz istəyirəm, lor dilə müraciət edəcəm, insanın özünün bişmişliyini tələb eləyir. Bir insan olaraq bu bişibmi, kaldımı, hazırdımı? Mən indiki giləylərimizi, mənli, çünki mən bu sənətin içində, sizli, çünki jurnalistsiz və ya sizli, çünki gündə-gündə insanların problemləri ilə üzləşirsiniz. Bu musiqinin bayaqlaşma problemini sırf Azərbaycana bağlamazdı. Yenə deyirəm, insan nə mühitdə yaşadığından asılıdır ki, onun beyni necə olacaq. Əgər oturub maşında, indi saat 12-nin yarısıdır, yəqin demək olar, Dolya Varavskaya mahnısına qulaq asırsa insan, deməli, onun intellekti onu tələb eləyir. Ondan çoxunu həzm eləyə bilmir. Misal üçün, indi bu fizioloji olaraq izah eləyəcəm. Yeni Zelandiyanın əhalisinin 70%-i laktozaya, yəni südə və süd məhsullarına 70%-i bunların fizioloji olaraq allergiyası var. Südü içə bilmirlər. Bunun bədəni belədir. Eynən sizin, mənim, Tariyel bəyin və ya dəyərli tamaşaçılarımızın əksəriyyətinin zövqlü musiqini seviriksə, deməli, bizim o dırnaq arası laktozaya allergiyamız yoxdur. O, sizin yanınızda, maşında yüksək səslə bayağı mahnını eşidən insanın yaxşı mahniya allergiyası var. Anlamır, dərk edə bilmir, həzm edə bilmir, zəhərləyir onu. Yəni, mən misal üçün oturub da 4-cü sinif, əgər o dahi deyilsə, 4-cü sinif şagirdi ilə trigonometriya barəsində söhbət apara bilmərəm. O başa düşməyəcək. Çünki həndəsənin nə olduğunu bilmir. Bax, həndəsənin nə olduğunu bilmir sözünü eynən o musiqiyə qulaq asanlara şamil etmək olar ki, o, əsl musiqi nədir, bilmir. Onun anası uşaqlıqda ona layla oxumayıb. O, uşaqlıqdan öyrəşməyib o musiqinin axıcılığına, sığalına, şilləsinə, heç birisinə öyrəşməyib. Kasaddır insan. Ona görə nədən yapışır? Primitivdə. Ümumiyyətlə, insan, bayaq Faik müəllimdə dediyi kimi, lap primitiv dönəmdən, ibtidai dönəmdən səslə, musiqi ilə, ritmlə siqnallaşıblar. Və insan, ilkəl insanın beyni iki səsli və maksimum üç səsli musiqilərə, belə deyək də, səsli o şeylərə alışqındır. İlkəl insan, inkəl beyni, yəni beyin, ilkəl beyin dediyimiz, heyvani beyin dediyimiz o ritmə hazırdır, ikili, üçlü səslərə. İnsanın intellekt və qavrama qabiliyyəti nə qədər aşağıdırsa, ikili, üçlü səslərə, musiqilər onu daha çox cəlb edir. Bu yaxşı sizin dediyiniz bayağı musiqilər. Bir dəqiqləşdirmə vermək istəyirəm. Misal üçün, gitara ilə ifa olunan musiqi. Bir gitara, bir səs. İki səsdir.
3 maksimum deyək ki, kimsə orada piyanoda nəsə ifa eləyir. Amma böyük simfonik musiqə və ya böyük xalq çalğı alətlər orkestrini qulasa bilməyəcək. Dönə-dönə özür istəyirəm, sözünüzü bağlı kəsin. Yəni, böyle çıxı-çıxı-çıxı şeylər var. Bu tip ritim o ilkəl beynin qəbul edə biləcəyi bir şeydir. Və əsasən sizin dediyiniz mahnılar o ritmə bağlıdır. Ona görə də insanların əksəriyyəti, əsasən gənc nəsil o ritmə meyillidir. O ritm onu hərəkətə gətirir, çünki yerindən oynadır və yerindən oynatdığı bir zamanda problem daha ciddi bir şəkildə ritmik davranışlar. Artıq onun sözləri önəmli deyil, artıq onun ritm, o musiqinin bayağılığı önəmli deyil. Bu tip musiqilər hər zaman olur. Azərbaycanın musiqi belə intibah dövrü, Sovet musiqisinin intibah dövrü 60, 70, 80-ci illərdir ki o dönemdə. Amma o dönemdə belə bayağı musiqilər o dönemdə olur. Bugünlər onların heç biri yoxdur. Amma bugünləri o dönemin ciddi mahnıları var. Bugünəcən gəlib çıxıblar. Çünki onlar ikili üçlü səslər deyil. A, 5, 5 və 5 üstü 5, 6, 7 səsli musiqi ritminə bağlıdır ki, beyin bunu kavraması üçün beyin qatlarının biraz daha çox olması lazım. Yəni, intellekt səviyyəsi, kavraması, duyması və təxəyyülü onu kavraya bilməsi önəmlidir. Nə qədər o təxəyyül nə qədər inkişaf edirsə və beyin o zaman musiqi da... Məsələn, bu günləri operaya o adamlar gelir ki, opera musiqi ilə obrazı eyniləşdirə bilirlər. Balete o adamlar gelir ki, musiqi və oradakı ritmi beynində bir tamaşıya, bir vizuallaşdıra bilirlər. Üstəgəl hərəkət. Bəli, hərəkəti. Bəli, vizuallaşdıra. Əsərin baleti və ya operasıdırsa, mən hər zaman oxuduğum zaman hər bir qəhrəmanı, məsələn, o nə qədər təsvir etsə də yazışı, mən onu başqa cür təsvir edirəm. O mənim gözümdə başqa cür canlanır və o insan əgər onu oxuyub gedirsə, məncə elə tam-tamına əsər təsvir olunur. Yəni, qəhrəmanlar canlanır gözünün önündə. Çünki bəzən deyirlər ki, sən klasik musiqi üzrə təhsil almamısan, amma Venada getmisən, Vena operasında oturub opera Aidaya qulaq asmısan. Deyirəm, onunla nə dəxlisi var? Bəli, dediyimiz kimi, yəni təbii ki, insanın mürəkkəb əsər dinləmək üçün bir intellekt sözündən qaçaq. Bir daxili hazırlığı olmalıdır. Yəni, biz istənilən insanı indi kosmosa göndərə bilmərik. Çünki bilməyəcək nə eləməlidir. Hazırlıq prosesi keçməlidir. Təbii ki, o da bilavasitə intellektin mükəmməlliyi ilə bağlı bir prosesdir. Bəyək ki, məsələyə də qədirəm. Düzdür, Faik mənim bir sənətkar olaraq, bu sahənin içində olaraq qəbul etməməsi tamamilə qəbul edəm normaldır, amma o xoşbəxt insanlar musiqiyə, sözə, belə deyək, problemli insanlar sözə baxırlar məsələsində, orada xoşbəxtlik məsələsi nədir? Xoşbəxtlik serotonin və endorfinin aktivləşməsi dönəmidir ki, bu da insanda psixi sarxoşluq yaradır. O psixi sarxoşluq dönəmində insanlar düşünmürlər. Sadəcə o anı yaşayırlar. Necə ki, narkotikin təsiri altında olduğunda, içkinin təsiri altında necə ki, insanlar ona bağlı olurlar. Və o da ona deyir, psixoloji, psixi sərxoşluq dönəmi. Psixi sərxoşluq dönəmində sözlər əhəmiyyətini itirir. Musiqi və onu rahatladan və onu qaldıran, özündən o andan çıxardıb, uzaqlaşdıran musiqi onun beynində şey yarayır. Yəni, bu artıq bioloji bir prosesdir və bu tamamilə öz təsdiqdə bayaqları söylədiniz. Amma intellektli insanlar, intellektli yüksələn insanlar təbii ki, sözlə musiqinin vəhdətinin nə qədər güclü olarsa, o qədər ona daha çox. Bu da ki, hər bayağı musiqilərdə olmur. Böyük bir əsərlərdə olur ki, bu əsərlər, məsələn, Şəbih Hicranı bu günlərdə kim oxusa operadakı Şəbih Hicranı, Yəni, bu, hər hansı bir, məsələn, Azərbaycanın muğamından hansı şur dəstgahını kimsə oxsa, istərsən, məsələn, ona dalacaqsan, əgər intellekt səviyyən ona imkan verirsə. Yox, aşağıdsa, ritmik, ikili, üçlü səsləri, artıq şur dəstgah onun üçün maraqlı deyil, çünki onu qavrama şeyində deyil. Yəni, qəbul edəcək bir səviyyədə təxəyyülü, intellekti, o səviyyədə olmadı. Bax, psixologiya, musiqinin də psixologiya təsiri birbaşa onun psixi
və akademik, intellektual hazırlığına bağlı olan bir şeydir. Mənə bilirsiniz nə maraqlıdır? Mən, məsələn, Rəşid Beyputov oxuyanda, Şövkət Ələkbarova oxuyanda, yəni Rübabə xanımı dinləyəndə, yəni bu musiqiləri eşitdiyim zaman, hətta Rəşid Beyputovun səsi gələndə küçələrə su səpmişəm, eşidirəm. Yəni o samavara köz salmışam. Yəni mənim elə indi də bəli, mənim tüklərim biz-biz olur. Yəni yaxşı mənada tüklərim biz-biz olur və gözlərim dolur. Amma o göz dolmaq o deyil ki, mən oturub böyle bir depresiya. O qədər mənim ruhuma işləyir o mahnı. Mən həm gözəl bir gözyaşı tökürəm. Həm də onu eşidəndə belə özümdə bilmirəm, böyle bir zövq yaranır. Yadıma düşür uşaq vaxtı nənəmin kənddə Balaca radiosu, dövlət radiosundan orada o musiqi çıxırdı. Nənəm orada nəsə pişirir, ya nəsə toyuğu yolur, kəsir, kənd yeridir də. Yəni o işlərlə məşğuldur. Gözümün o və o qoxular gəlir gözümün önünə. Faiq bəy, bəs bugün biz nəyi xatırlayacağıq? Bugünlərdən də bu, deyək ki, Azərbaycan musiqisinin və əgər söhbət məndən gedirsə, sual mənə verilibsə, əvvəllər estrada indi pop musiqisi adlandırılan sahədən gedirsə, bu dönüş 80-lərin sonunda oldu. 88 və sonra, Bakı payızından sonra. Bax, o ildən bu yana çoxlu gözəl mahnılar mədəni irsimiz kimi qalacaq. Var. Sadəcə olaraq belə bir deyim var ki, insan çox yaxın üzbəüz duranda detalları görmür. Biz biraz uzaqlaşmalıyıq o zamandan ki, o mahnıları deyək ki, 60-70 yaşımız olanda, 15 yaşımızda, 10 yaşımızda eşitdiyimiz mahnıları çəkəcəyik. Artıq deyək ki, Rəşid Beybutovun, Polad Bülbüloğlunun, Müslüm Maqamayevın, İlhamə Quliyevanın və ya misal üçün çox sevdiyim və siz də onun adını çəkdiniz, Rubabam xanımın ifa etdikləri bugün bizim üçün necə xəzinədirsə, bir müəyyən illərdən sonra müstəqil Azərbaycanın ilk illərindən deyək ki, fəaliyyətdə olan müğənnilərin də mahnıları yadigar olaraq qalacaq. Bəyəqləri çox gözəl söz dedi, Tariyel müəllim dedi ki, əvvəllər də bayağı musiqi var idi, amma əvvəllər o efirlərə və geniş büsat yoluna heç cür ulaşa bilmirdi türklər demiş. Yəni, heç cür gəlib cəmatın qulağına çata bilmirdi. Çünki efir qaydaları var idi. Kim efirə çıxa bilər, hansı musiqi ifa oluna bilər. İndi musiqi təqdim etməsi o qədər asan və azaddır ki, misal üçün, televiziya verməsin və ya radio verməsin, sosial şəbəkələr var, YouTube var, musiqi platformaları var, rəqəmli platformaları var ki, sizdən icazəsiz, məndən icazəsiz, Tariyel müəllimdən icazəsiz insan girib orada istədiyi musiqiyə qulaq asar. Ya onu yaxşılığa aparan musiqi olacaq, ya onu pisliyə aparan musiqi olacaq. Ümumiyyətlə... Bugünlər o dediklərinizə də ehtiyac yoxdur. Bugün Azərbaycan efirində 40-a yaxın show proqram var. Maşallah, sayını da bilirsiniz. 40-a yaxın show proqram var, həqiqətən də. Kanal, 7-8 kanalımızda 40-a yaxın show proqramın olması. Və bu, istərsəniz, bunların hamısı musiqiçi dəvət eləməlidir. Və o, bəlli bir musiqiçi, deyək ki, səviyyəsi yüksək olan musiqiçilər hər verişə də getməliyini görə o boşluğu kimlə dolduracaq? Həmin o bayağı musiqilər oxuyan insanlarla doldurmağa çalışır. İnandırım sizi, Tariyel bəy. Yetərincə keyfiyyətli musiqiçilərimiz var ki, boşluq yaranmasın. Burada biraz başqa problemdir. Biz elə bir problemin müzakirəsindən belə çox ahəstə rəvan başqa problem müzakirəsinə keçdik ki, televiziyaların, onlar hamısı indi özü-özünü maliyyələşdirir. Televiziyalar fikirləşir ki, mən indi dəbdə olanı çağırsam, mənim baxış sayım çox olacaq və mənə reklam daha çox gələcək ki, mən də operatorumun, səs rejissorumun, aparıcımın, texniki işçilərimin maaşını ondan verim. Burada biraz başqa davadır. Və mən deməzdim ki, bizim o qədər musiqiçimiz yoxdur ki, boşluq yaransın və onun əvəzinə kimisə gətirsinlər. Burada biraz başqa marallardır. Mən ümumiyyətlə sənətdən danışmaq istəyirəm ki, musiqi o cümlədən və sənətdə ən birinci təbii ki, təsir gücünə görə musiqidir. Yəni, sənət əsərləri əgər danışırıqsa, bir kitabı bitirənə qədər çox vaxt keçir və sən sonunda onun o lazımi təsirini alırsan və ya bir rəsm əsərini gərək sən
baxasan, anlayasan. Deyək ki, impresionizmi sən əgər hazırlıqsız birisinə göstərsən, ya İronim Bosxun əsərlərini göstərsən, insan diksinəcək. Amma musiqi ən tez təsir göstərən bir şeydir. Və sənətin zəruri, vacibliyi çox aydındır. İnsan heç vaxtı dadmadığını, heç vaxtı görmədiyini, heç vaxtı hiss etmədiyini sənətdə hiss edir. Heç vaxt Amerikada olmayıb, deyək ki. Amma sənət elə yazılıb ki, elə bil həmən küçələrlə keçirsən. Olmayan bir şeyə görə sən ağlamağa başlayırsan, kinoya baxırsan, deyək ki, qəhrəman ölür. Əslində ölməyib, aktyordur. O dubldan sonra durub, paltarını geyinib, çıxıb gedib. Amma sən ağlayırsan, sənətin təsiri budur. Psixologiyaya da təsiri eynidir. Nə gördüsə, o deyir, aşıq gördüyünü çalar. Nə gördüsə, onu da bir cavab olaraq verəcək sənə, həmən insan. Yəni, sənətkarlar da elə bizim peşəmizdə elə bir nəvzi psixoloquq və biz elə psixologiyanı efirlərdən, öz sosial media hesablarımızdan sizlərə çatdırırıq. Biz davam edirik. Bizim bugünkü mövzumuz musiqinin insan psixologiyasına təsiri barəsindədir. Həm söhbətim Tarel Fazilovlu və eyni zamanda xalq artisti, sənətkar Faiq Ağayevdir. Maraqlı söhbətimiz davam edir. Debat şəklində söhbətimiz davam edir. Bir mahnı var idi. 90-cı illərdə Türkiyədə çıxmışdı. Beni kimsə tutamaz. Murat Kekilli. O mahnı böyük bir rezonans gətirmişdi Türkiyədə. Nə qədər özünə intihar olmuşdu o mahnı ilə bağlı. Bəli, özünə qəst edən insan, yəni çox böyük bir... Daha sonra, deyəsən, qadağa olundu müəyyən müddət ərzində. Yəni, bu mahnının sözü insanları, bax, bu şəkildə də hər bir bəlaya, özünə zərər verməyə qədər gətirib çıxara bilər, deyilmi? Bəli, bəli. Dediyim ki, bu yaxlar... Başda dediyimiz kimi, musiqi insanı istənilən davranışa sövq eləyə bilər. Məsələn, cəngilər insanları, hətta savaşmaq istəməyən insanları o savaş hissini, savaş enerjisini verə bilər. Məsələn, Wagner'in musiqisi Almanya, nazist Almanya, 2-ci reyxin ən böyük qələbələrinin əsas motivi idi. Və yaxud da Mussolini ilə bağlı məsələlərdə orada müəyyən italyan musiqiçilərin böyük rolu var idi. Və yaxud da çox sadə bir şey deyimiz. İstənilən şeylərdə, döyüş, ordularda marşlar var. Orada döyüşə gedəcəyən marşlar oxunur və insanların ruh halını ona yüksəldir. Və musiqi terapiyası var. Əsasən psixozlar, ağır dərəcəli şizofreniyalar, ağır dərəcəli agresiv fonda, agresiv mənşəli, depresiv xəstələrdə musiqi terapiyası tətbiq olunur. Onların o daxili agresiyasını, partlayış həddində olan agresiyasını musiqi ilə aşağı salıb normallaşdırır və nəzarət altına götürmək belə mümkün olur. Yəni, ona görə də musiqi... Və şiddətləndirmək də mümkündür. Musiqi seçimindən bağlıdır. Bəli, musiqi seçimi ilə bağlı istənilən insanı istənilən ruh halına soxa bilərsiniz. Bax, indi misal üçün fonda hansısa bir can gətirici musiqi olsaydı, mən inandırım ki, tamaşaçılarımızın mütləq əksəriyyəti gərilib ekrana baxacaqdı ki, nə olacaq? Musiqi hazırır insan. Misal üçün, bir çox kinolarda görürsən ki, bir səhnə ilə, o bir səhnənin arasında bir dəqiqəlik hansısa bir görüntü var və ya şən musiqi gedir və ya insanı vaqi edəcək, baş verəcək hadisəyə hazırlıq gedir ki, sən başa düşsən ki, indi qəhrəman öləcək və ya indi qəhrəman hal-hazırda qələbə çalacaq. Bax, bəyəq gətirdiyiniz, misal kimi gətirdiyiniz mahnı bugünkü verilişin mövzusuna bilavasitə cavabdır. İnsan psixologiyasına musiqinin təsiri. Bax, o suiqəstlərə səbəb olan nə idi? Həm musiqi, çox iniltili musiqi idi. Belə yazıq insanların, əzilmiş insanların, baskı altında olan insanların iniltisinə bənzər musiqi. Üstə gəl, bu dünyadan tam təcrid olub, rədd olub, yox olmaq dərəcəsinə gətirən mətn. Təbii ki, əgər bayaqdan biz himnindən danışırıq, insan döyüş öncəsi,
senden ötürü qan tökmeye cümlə hazırız. Sətirini eşidən kimi səfərbər olur, əlini silaha atır, özünü unudur. Gözünün qabağına torpaq, ana, balaları, atası gəlir ki, mən bunu etməliyəm. Halbuki digər vəziyyətdə bəyləri, dərli tarih müəllim də onu dedi. Bəlkə o insan pasifistin ən böyüdür. Bəlkə ümumiyyətlə onda döyüş ruhu adlı bir şey yoxdur. Amma sən onu o musiqilə elə mahircəsinə yönləndirə bilərsən ki, o gedib tək başına, necə ki bizim deyək ki, mübarizimiz tək başına özündən qat-qat çoxlu olan düşmənin bir-bir öldürərək qabağına, gözünün qarşısına belə ölümü gətirmədən bir-bir öldürüb yox eləyər. Motivasiyaya baxır. Misal üçün biz Allah qəni rəhmət eləsin, Xudayarın ifasını eşidirdik. Gərgin döyüşlər arası insan ruhən istirahət etmək istəyir. O gördüyü çirkinliklər, o müharibənin qanı, o adi həyatda heç vaxtı yaşamadığı o ağırdan heç olmasa 10 dəqiqəlik, 5 dəqiqəlik qurtulmaq üçün Xudayar mahnı oxuyurdu və onun ətrafına bizim əskərlərimiz toplaşırdı ki, onlar da bayağıdan gördüyü dünyanın o ədalətsizliyi, çirkinliyindən heç olmasa bir az uzaqlaşsın, o mahnı ilə uzaqlaşsın. Gör, nə qədər təsir var. Mən peşəkar musiqiçilərdən bir söz demək istəyirəm. Musiqiçilərin beyni, digər insanların, digər peşə sahiblərinin beynindən fərqli olaraq, asimetrik, qeyri-mütənasib funksiyası var onun. Misal üçün, piyanoçudan danışaq. Sol əli bir partiyanı ifa edir, sağ əli başqa partiyanı ifa edir. Eyni zamanda iki müxtəlif iş görür. Və ya, deyək ki, nəfəsli alətlər. Bir əli ilə aləti saxlayır, digəri ilə ifa edir. Asimetrik beyindir. Və musiqiçi beyni, mən peşəkar musiqiçilərdən danışıram, mən öz fəaliyyətdən danışıram. O ki, gündəlik məşqələlərdən keçib, gündəlik deyək ki, buna tapşırıqlar verib ki, filan musiqi əsərini öyrən, imtihanda bunu verəcəksən. Hər gün, hər gün məşq edən idmançı kimi necə ki, əzələlərini formaya gətirir. Musiqiçi beyni də tam başqadır. Dünya alimlərinin təsdiqlədiyinə görə, peşəkar musiqiçilər beyin deqradasiyası adlı iki xəstəlik var. Biri Parkinsondur, biri Alzheimer'dir. Siz o Alzheimer'ı, o Parkinsonu əgər peşəkar musiqiçisizsə, yəni musiqi məktəbinə getmişsizsə, siz onu 2 il, 3 il özündən uzaqlaşdırırsınız. Çünki sizin beyniniz daima işləməyə öyrəşib. Və musiqi sevərlərdə də bənzər bir şeydir. Çünki musiqiyə bağlı insan, yenə türkçə deyəcəm, musiqiyə takılan insan, onun da beyni başqa cür inkişaf edir. Və musiqinin təsiri aksiyondur. Bu, heç bir təsdiq tələb etməyən bir şeydir. Heç cür. Bax, təsəvvür edin ki, indi hal-hazırda, Aytaç xanım, ananız sizə, bax, bu dəqiqədə, İmkanınız var ki, bizdən ayrı qulaqlığınızı da işləsiniz. Ananız sizə layla oxuyur. Sizin üzünüz güləcək. Biz başqa şeylər danışacaq burada. Siz bizi dinləyə-dinləyə, o söhbətin axarının içində ola-ola üzünüz gülümsəyəcək, gözünüz güləcək. Görün, musiqin təsiri budur. Budur musiqin təsiri. Hətta belə bir maraqlı bir hadisə olur. 90-cı illərin əvvələrində Braziliyanın ən böyük həbsxanalarından birində üsyan qalxır və həbsxana, dustaqlı həbsxananı götürürlər. Yəni, orada işləyənlərin hamısını kirov götürürlər. Və bura bir neçə dəfə hücum olur, amma bunlar qarşılarını ala bilirlər. Və orada şəhər meriyasında çalışan bir musiqiçi belə bir təklif edir. Böyük şeylər quraşdırılır, səsləndirici avadanlıqlar və sakit orkestrik musiqilər, simfonik musiqilər verilməyə başlayır. Tam 4-cü saatın sonunda üsyançılar özləri təslim olur.
Musiqinin bu qədər təsiri. Bəli, bu qədər var. Ciddi təsiri var. Duyğusal təsiri var. Yəni üsyançılar girov götürdüklərini həm azad edirlər, həm də özləri təslim olurlar. Biz özümüz də bilmədən adi insanlar, heç oxumağı bacarmayan insanlar musiqi ilə danışır. Təsəvvür edin ki, mən bir cümləni daxili musiqisiz deyəcəm ki, bugün saat 18:00-da maşın və avtomobil divara yırağır, divara çırpır, biz belə danışmırıq. Bizim danışığımızın yüksələn və enələn modulyasiyalar olur. Musiqi artır danışıqda. Ümumiyyətlə, televiziyaya və ya radioya, əvvəllər radioydu, televiziya yox idi. Əgər kişi aparıcısı götürürlərsə, bariton səsli insanları götürürlər. Əgər qadın aparıcısıydısa, mezzo-soprano. Ən gözəl misal üçün qadın səslərindən birisi Azərbaycan televiziyasının tarixində Roza Tağıyevanın səsidir ki, mezzo-soprandır. Sinə səsi istər-istəməz tamaşaçıda daxili inam yaradır. Zil səs, yüksək səs, biz hərdən bir ciltili səs də deyirik ona, cır səs deyirik. O həyəcan təbilidir. İnsan nə eşitdiyini fərqində olmayacaq, o təhlükədən qaçmaq istəyəcək. Elə bil, kimsə onun üstündən qışqırır. Kimi? Bura gəl, bura gəl. Eşidirsən, bura gəl. Eşidirsən, bura gəl. Zil səsli aparıcılar, yəni dünyanın bütün ölkələrində, telekanallarında yoxdur. Yoxdur, ancaq sinə səsi. Eynən müğənnilər arasında da daha çox sinə səsinə malik olan müğənnilər sevilir. Niyə? Onun o səsin vibrasiyası səni sığallayır, səni şillələmir. Baxın, görün, nə qədər musiqini biz çözə-çözə nələrə gəldik ki, insanın danışığı belə musiqidir. Baxın, mən sözlə deməsəydim, dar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 am. Bax, budur mənim dediyim. Musiqi ilə gedir. Ona görə insan psixologiyasına musiqi təsir edir deyərkən... Dilimiz musiqilidir. Hə, o heç mən Azərbaycan musiqisinin aşıqiyəm. Mən Türk dilində və Azərbaycan dilində danışanda və Azərbaycan dilində danışanda özəlliklə deyirdilər ki, sən indi deyirsən Türk dilində danışmadın telefonla, anamla görüşürdüm. Deyirdim ki, xeyr, mən anamla danışırdım. Azərbaycan dili idi. Nə qədər melodik dilindir. Hə, çox melodik dilindir. Yəni, özümüzün dilində sanki bir... Çox, çox. Biraz danış da, biraz bizimlə danış. Ritmik dildir. Yəni, sinus dalgalarında ən yuxarı və ən aşağı ritmi tuta bilən dillərdən biridir bizim deyil. Və o sinus dalgalarına ona görə də bizdə, bizim Azərbaycan dilindəki o ritm, o axıcılıq... O dəqiqə seçilir başqa dillərə baxın. Baxın, digər dillərdən artıq hamının dil əzbəri olub, üzrəm, taftologiya görə bir cümlədə iki dəfə dil sözünü istifadə etdim. Bu artıq dillər əzbəridir bu fikir ki, misal üçün, fransız dili məhəbbət dilidir, alman dili müharibə dilidir, Azərbaycan dili sığal dilidir. Əslində, çox hirslənəndə savaş dilidir. Çünki bütün bu dillərin xarakterini verən o dilin daxili musiqisidir. Biz deyirik ya, çox insan belə axıcı danışır. Musiqi ilə danışır sənlə. Yəni, biz baxdığımızda elə xalq musiqilərdən gəlib çıxsaq, əgər tarixə nəzər salsaq xalq musiqilərimizə, hətta deyilər ki, onlara qulaq asmaq lazımdır. Hətta bizim bayatılarımızda belə onu elə özümüz dediyimiz zaman elə sanki bir musiqidir. Deyir, xalq musiqisi, daha sonra gəlirsiniz ki, aşıq musiqisi, sonra gəlirsiniz Üzeyir Həcibəyev, Qara Qarayev, Fikrət Əmir və bunu uzatmaq olar, yəni bu siyahını. Yəni, elə onun özü başdan ayağa terapiyadır. Mən onu bir yerdə oxumuşdum. Yəni, elə bizim özümüzün ən bəsit nümunəsi bayatılardır. Yəni, insanı düşündürməyə vardır. Ayrıq ki, on yıldırımlı yollarla baleti, əsəri Almanya və Fransada musiqi terapiyasında depresiv xəstələrdə birbaşa tətbiq olunur. O artıq onların müalicə metodologiyasına daxil edilmiş bir əsərdir. İldirimli yollarla. Çünki ildirimli yollarla əsərindəki o verilən o daxili güc, verilən o daxili motivasiya, musiqi üzərində verilən motivasiya depresiv xəstələrə çox ciddi təsir göstərir. Niyə? Çünki ofsunluyur musiqi. Ofsunluyum səni. Bax, təsəvvür elə ki, durduğun yerdə belə bir şey işidirsən. Deyirlər məndən üz döndərmişsən,
Mən bu sözlərə inanmaram, inanmaram. Yumşaldı daxilin mənə qarşı. Niyə məhəbbət eşitdin? Və ya hansısa bir vətənpərvər mansı uzağa niyə gidir elə öz ifa elədiyim? Sən namusum, qeyrətim, sən vətən... Tam başqa modulyasiyalar gəlir. Tam başqa hissiyatı gətirir önə, səslərində qabardır. Belə fərq var, musiqi təbii ki, səni ya sığallayacaq, ya harasa getməyə itələyəcək, sürükləyəcək səni, ya da ki, deyəcək ki, dur, tərpənmə. Təbii ki, musiqinin psixologiya çox böyük təsir var. Sizə belə bir misal verim də. O vaxt uşaq idim, hətta uzun yol gəlirdi. Mahnı var idi, ürəyim yanar, qəlbim ozlanar. Abbas Əhmədin mahnısı. Maşında da bir qohum uşaqdır, o da, onlar da 4 yaşında. Biz uşaq birdən başladı ağlamağa mahnını eşitdiyi zaman. Dedi ki, oğlum, niyə ağlayırsan? Qəhdi dedi ki, ana, onu əvvəl döyüblər, sonra oxudublar o mahnını. Halbuki hələ mətni başa düşmür. Ha. Başa düşmür, yəni o oxunmağın, o təmrinin uşaq. Hər dəfə biz o mahnını eşitəndə anamla xatırlayıb, yəqindir döyüb. Döyüblər ondan sonra oxudu. Deyir, onu çox döyüblərdir. Mənim ona yazığım gəlir, yandırmayın onu. Yəni, bax, o uşağa təsir eləmişdir 4 yaşında. Yadıma düşdü indi. Və ya misal üçün, tək bizim yox, bütün dünyada hərbçilər müxtəlif mahnılarla təlimlər keçir. Üzr istəyirəm, onu dəqiq Azərbaycanca termini bilmirəm. Strayvoy deyirlər də, addımlıya addımlı, sıra yürüşü ilə. Çox sağ olun, minnətdaram Tariyel bəy. Musiqi ilə gedirlər. Musiqi ilə həm ritm tuturlar, həm birlik hissi yaranır. Çünki arxada duran da o mahnını oxuyur, qabaqda duran da o mahnını oxuyur. Sən olursan bir ümumi canlı orqanizm. Olursan o bəyaları dediyimiz kimi beynin neyronların birisi və bu birlik hissi sənə çox böyük bir güvən verir. Sən özünü tək hiss eləmirsən, sən bilirsən ki, istənilən bir problemlə, çətinliklə üzləşsən, sən onu həll eləyəcəksən. Niyə? Musiqi. Musiqi, bax, o ruh birliyini yaradır. Məsələn, toylarda... Ən elementar deyim, toya gedirsən, biraz nə biləm, yedin, içdin, oturdun, danışdın, hamı ilə görüşdün, o toyun bir qızışma momenti gəlir də bu. Bir yerdə bir toyda olmuşuq, çox gözəl rəqs eləyirsiniz, Aytaç xanım. Təşəkkür edirəm, çox sağ olun, sizin idarə etdiyiniz toyda başqa bir şəkildə olur. Amma bir saat belə 9-10 ərəfələrində hamı belə ortalıqda olur. Və hər cürə musiqi səslənir, təbii ki, zövqlər müxtəlif bir 300-400-500 nəfər insan var. Bir anda elə bir musiqini ifa edirlər ki, oynayırsan və bir anda öz-özümə deyirəm ki, bu mənim sümüyümə düşüb, mən heç vaxt buna qulaq asmaram. Sonradan sənə çatır ki, bu mahnaq mənim xoşuma gəlmirdi. Bəli, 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 eynilə. Şüuraltı sənət, o artıq sənin... İlkəl beyindir, bu yaxt dedim heyvanim, o ikili-üçlü səslər istənən ritmik olduğu üçün bütün insanları hərəkətə gətirir. O sənin əzələvin, sümüklərvin, skeletvin səni sürükləyib irəli apardığın bir musiqidir. O, üzr istəyirəm, göbəkdən aşağı musiqidir ki, ayağınla rəqs eləyəsən. Amma elə mahnı var ki, sən öldürsələr də səni, sən rəqs eləməyəcəksin. Çünki dinləməlisən o mahnını. Hə, elə mahnı var ki, özdə bizim ən gözəl, ən qəşəng, yalnız bizə məxsus olan 6-8 ritmimiz var. Ki, onun da çox pis nümunələri hər zaman olub. İndi də var, amma o bilavasitə səni rəqsə aparacaq. Mütləq də aparacaq. Bəli, aparır da. Çünki özüm şəxsən şahidi olmuşam ki, bir anda elə bil kimsə mənə oyandırıb. Hətta mənə deyiblər ki, sən bu mahnəyə rəqs edən tip deyilsən. Deyirəm, boş ver, hamı oynayır, biz də oynayaq. Və ya rayona gedəndə, Bakıda deyil. Gedirəm rayona, qərb zonasındanam, düşürəm rayon toyuna. Oradakı saz, zurna məni elə oynadır ki, yəni Bakıda toylarda da gəlir sazdır, zurnadır, o mənə elə təsir eləmir. Amma məhz o rayon toyundakı ab-havaya ki, mən daxil oluram, o özümdən ası, o cezm olma deyirlər, özümdən getmə. Hamı deyir ki, o qazaq qanı var bu uşaqda, yəqin ona görə. Bilmirəm nəyə görə. Hamı ki, o qalxır gözümün önündə, mən də başlayıram onlara təsir. Və ya misal üçün, Naxçıvan əhlinin yallı getməsi. Hamı çox simmetrik şəkildə. Bu günləri bir videoya baxdım. Bu yaxınlarda əzizlərimizin birisinin toy məclisi idi Naxçıvanda. Hamı bir orqanizm olur.
Ve elə qəşəng rəqs edirlər. Veya halay ənənəsi həm də cənub zonasında, talış zonasında var. Lənkəranda halay gedirlər. Misal üçün, Naxçıvanda yallı gedirlər. Şarur yallısı var, Naxçıvan yallısı var. Bax, bu musiqi səslənən kimi ya adam ayaq üstə durub rəqs eləmək istəyir. Bax, səslənən kimi, dərhal. Amma Faiq bəy, Tahir bəy, mən belə bir söz deyim də, 16 il yaşamışam Türkiyədə, ölkəni də vətəndaşıyam, çox sevirəm. Yəni, mənim bütün həyatımın ən möhtəşəm illəri orada keçib. Amma mən heç cürə Türk musiqilərinə öyrəşə bilmədim. Çünki sən xamırın başqa deyirəm, sən ürəklikdən, uşaqlıqdan deyirsən ki, mən ən belə gözəl zamanımı, yəni belə kariyera qurmaq, həyat qurmaq. Gənc zamanımda. Sənin, bax, o zamanın düzdür, Türk dönəminə düşüb, amma sənin xamırın Azərbaycan musiqisi ilə yoğrulub. Sən Rusiyada və ya Amerikada da eyni uğuru yaşasaydın, hansın ki, Türkiyədə yaşayırdın. Zarafatlarla müəyyən müddət sonra başa düşdüm, amma musiqilərin... İstər-istəməz oran musiqisini xoşlayacaqdın. Amma sənin ürəyindən qıdıqlayan mı deyim, sığallayan mı, öpən öz musiqin olacaq. Həmişə. Əgər sən 2 yaşından, 1 yaşından köçsəydin, olacaqdı başqa cür. Sən, deyək ki, 18 yaşından sonra getdin. Bir tək musiqiləri mənə, məsələn, türkülərini... Eyni şey də mətbəxtlə bağlıdır. Bəli, razıyam. Musiqi dediyim kimi birbaşa şuur altında oturduğuna görə və sizin musiqi duyumunuz ana bətnində 6-cı aynan itibarən olduğuna görə siz buranın musiqi tempinə, musiqi ritmi ilə doğulmuşsunuz. 22-23 yaşına qədər o musiqi ilə böyümüşsünüz və ondan sonra başqa bir musiqini qavraması mümkün deyil. Yox, mümkündür. Amma özününki də olacaq. Amma doğma olmayacaq. Hədə özünküləşdirə bilməz. Amma sizə belə deyim də, oğlum 8 yaşındadır və bir ildir Azərbaycandadır. Həm Azərbaycan toylarına gedir, həm də türk musiqisini, türk toylarına da gedir. Hər ikisini qavrayıb, hər ikisini qəbul edib. Beyni inkişaf eləyən vaxta düşüb, 5 yaşına, 4 yaşına. Onun laylası Azərbaycanca səslənib. Oxumusan layla uşağı var? Bəli. Laylası Azərbaycanca səslənib. Bəli, Azərbaycanca səslənib. Amma böyüdüyü mühit, türk mühit olur. Onun görə ikisini də qəbul edir. Ümumiyyətlə, vay o insanın halına ki, ona layla oxunmayıb. Mən 6 ayımdan uşağa layla oxuyurdum ana bətnindəyikən. Çox qəddar insan olar, mənə elə gəlir ki, o insan. Çox qəddar insan olar. Çünki məhəbbəti bizə bəxş edən anamızdır. Atalarımız işləyirlər, çalışırlar, evin güzaranlı ilə məşğuldular. Bilmirəm, həftədə 3-4 dəfə gəlib səni öpüb sığallayar, amma biz davamlı olaraq, sürəkli olaraq anamızın sevgisini, məhəbbətini görürük də. Ona görə mənə elə gəlir ki, ana laylası eşitməyən insanlardır bəlkə o zəncirvari cinayətləri törədənlər, xoşumuza gəlir. Bir də görürsən ki, adamdır, heç nə eləməyib sənə, heç nə, bir kəlmə də kəsməmsən. Amma sənin bütün daxilin o insanı qəbul etmir. Bax, mənə elə gəlir ki, o insanda kimə ki biz, bax, o alarmı reaksiyaya verir ya. Bax, o insan da məhər gər ki, o layla eşitməyib. Mən başqa şeydən də bir mövzuya toxunmaq istəyirəm. Bax, misal üçün, biz nəsə yedik, hansısa bir qıdanı yedik. O qıdadan zəhərləndik. Dərmanlar var. İnsanı indiki təbabət o dünyadan qaytara bilər. Əgər zəhərlənmirsənsə, əgər gec müraciət eləməmsənsə həkimə. Amma sən zərərli musiqi eşidirsənsə, onun dərmanı yoxdur. Yoxdur. Onun əlacı yoxdur. Ona görə bütün daxil olan musiqini, məlumatı, informasiyanı süzgəcdən keçirtmək lazımdır. Çünki biz kirlənirik. Pis musiqi eşidəndə, keyfiyyətsiz film görəndə, keyfiyyətsiz kitab qabağımıza çıxanda, informasiyanı mütləqdir ki, süzgəcdən keçirəsən, filtr eləyəsən. Çünki yenə deyirəm, orqanik bir şeydir deyə dərman var. Yəni, zəhər girdisən. Amma bu orqanik deyil. Bu mental bir şeydir. İnformasiya zəhərlənməsi deyə bir şey var. Mental zəhərlənmədir bu. İnformasiya zəhərlənməsi deyə psixologiyada bir termin var. Baxın. Və bu termin ciddi bir şəkildə insanların
psixikasında hansı mənfi təsirlər göstərə biləcəyi və hətta onun hansı dəhşətli mənfi təsir göstərəcəyi ilə bağlı ciddi araşdırmalar var. Adi bir misal deyim, sırf mövzumuz musiqi olduğuna görə insanları istənilən musiqi, məsələn Çin işkəncələrindən biri bəlli hersdəki musiqiləri onu dinlədərək onun bütün sinir, psixi sistemini pozma dərəcəsinə gətirə bilirlər. İndi üz istəyirəm, sözü balını kəsim. Peşəkar musiqiçilər mənim başa düşər. Müəyyən akkordlar var ki, bunu bütün təhsil alan musiqiçilər bilir ki, onlar qadağa sayılır. Bax, o Wagner onlardan istifadə edirdi. Elə akkordlar var ki, o insanı bilavasitə idarə edir. Nə qədər intellektli insan olsam belə, nə qədər böyük dünya görüşlü insan olsam belə, o artıq mental təsirdir deyənə. Sən qabağında dura bilməyəcəksən. Sənə elə bir indi hal-hazırda musiqi parçası dinlədərəm ki, sən ağlamağa başlayacaqsan, həyatına nifrət eləyəcəksən, nə Tariyel müəllimi görmək istəyəcəksən, nə məni, nə bu kameraları, sən canıvı buradan qutarmaq üçün qaçmaq istəyəcəksən. Məyən akkordlar var. O qədər təsir eləyir insana. Ona görə insan... Qadağan olmuş musiqi alətləri belə var. Daxil olan informasiyanın musiqi olsun, indi büyünlər biz musiqidən danışıq və ya digər informasiya olsun, mental çirklənməyə yol verməməlisən, bunun da bir yolu var, süzgəcdən keçir. Süzgəcdən keçirtmək üçün də insanın təcrübəsi olmalıdır, beyni olmalıdır. Bax, yenə deyirəm, hə, bir çox indi giləyləndiyimiz və hətta söydüyümüz bayağı musiqilər 2-3 akkord üzərində. Bunu çünki musiqi nədir, akkordlar nədir, lad nədir, muğam nədir, əgər Azərbaycandan söhbət getirir. Bilməyən insan, lap sizin oğlunuz da 2 dəqiqə bir dənə mahnı özündən uydurub icad eləyə bilər. Uydurur. Hə, mən də uşaqlıqda eləydim. Uydurur. Amma əgər sən qulağa yatımlı və ya təsirli bir musiqi yazırsan, burada mütləqdir ki, məşq eləyəsən. Heç kim, heç vaxtı 300 kiloluq ştanqanı hazırlıqsız qaldıra bilməz. Bax, musiqi qavraması da o ştanqadır. Onu qaldırmaq üçün sən özü bu hazırlamalısın. Yəni, o sosial medianın gücü də biz hər səfərində Tariyel müəllimlə bunu müzakirə edirik. Elə o sosial medianın gücü hər yerdə özünü göstərir. Məsələn, keçən dəfə bir mahnı çıxdı qarşıma. Ahmet Kayanın idi. Yadıma sala bilmirəm kim oxuyur. Uşaq qayıtdı, dedi ki, pəncərəsiz qaldım annə şarkısı. Dedim, sən onu hardan bilirsən? Yəni, o hardan cürdü, nə biləm, YouTube-dan, nə biləm, orada. Məyərsən, bu mahnının müəyyən hissəsini almışlar və o qədər çox istifadə olunub ki, yəni, uşaq artıq o... Və mən musiqini açıram, uşaq musiqini mənə əzbərə deyir sözlərini. Yəni, oradan öyrənib. Və ya başqa bir... Bayağı bir musiqinin sözləri, yəni onu mənə deyəndə sanki mənə, nə biləm, 220 voltu yoxa daha çox bir böyük cərəyən çarpır. Asan nə olursa olsun, musiqi, mətin, geyim, o daha çox kütləyə sirayət edir. Onun nə var ki qavramağa, heç nədir. Təbii ki, sən Səttar Bəhlzadəni başa düşmək üçün sən ilk əvvəl onun hansı janrda çalışdığını anlamalısan ki, və ya Toğrul Nərman Bəyevdən söhbət gedir, sən onun janrını anlamalısan. Misal üçün, bizim bir çox bəyələri dediyiniz kimi 60-larda, 50-60-70 deyərdim, sırf 60-lardan yox, biraz tez daha zamandan. Bir çox sənət əsərlərimiz var ki, deyək ki, rəssamlıqda və ya musiqidə, baxırsan, deyirsən ki, insan axı belə deyil, onun ayaqları bu qədər uzun olmamalıdır. Bax, bu məişət baxımından yanaşma ən yanlış yanaşmadır. Masa belə olmamalıdır axı. Sən bu masanı necə qaldıracaqsın? Bura televiziyadır. Masa belə olmalıdır. Bu təxəyyül, fantaziya məhsuludur. Musiqi belə olmalıdır, rəsm əsəri belə olmalıdır. Onu başa düşmürsənsə, başlayırsan lağlağa eləməyə. Çünki niyə? İnsan bilmədiyinin düşmənidir, ksenofobdur. Tanımadığı bir şey, deyək ki, hansısa bir
Hiç vaxtı qara dərlini görməyən insanın qarşısına qara dərli insan gəlsə, bir afro nümayəndəsi gəlsə, diksinib qaçacaq. Çünki görməyib hiç vaxtı bunu. Musiqi də elədir. Çətin musiqini. Biz də çətin deyəndə heç kimin anlamadığı musiqini demirik. Çox zəngin musiqini nəzərdə tuturuq. Onu həzm eləmək üçün sən hazır olmalısın. Beyin olarak hazır olmalısan, anlamaq çünkü bu niyə rəsmi belə çəkib, niyə musiqini belə yazıb, niyə şeirdə belə yazıb. Biz şeirdə bütün qramatik normaları, Azərbaycan dilinin qramatik normaları yıxıb sökürük. Amma sözü deyək ki, kəlmənin sonundadır, ən sonuncu sözdür. Normal dil daxilə deyil, amma əvvəldə gedir və ya ortada gedir, axırda getmir. Yəni, bax, o şeirə, musiqiyə, rəsmə, ümumilikdə sənətə məişət yanaşması ən böyük qəbahətdir, ən böyük səhvdir. İncə sənət duymadığın, iyi olmayan, toxuna bilmədiyin bir şeydir. Ona görə deyirəm ki, bəzən insanın belə mental ksenofobiyası yaranır. Yo, mən qəbul eləmirəm bu musiqini, ya bu əsəri, ya bu paltarı. Çox zəncirlə belə maraqlı... Hətta məişət problemlərinə gəlib çatmaq olar. İnsan mənimsəməlidir. Hətta deyirlər ki, klasik musiqi revmatizm xəstəliyini belə müalicə edə bilirmiş. Elə bir teoriya var. Sizin dediyiniz musiqi terapiyası. Bəli, musiqi terapiyası var idi. Çünki musiqi terapiyası ağrı götürmək, ağrı kəsici təsiri var musiqinin. Adicə layla deyiləndə, uşaq ağlayanda, ana ona layla dediyi zaman, uşaq sakitləşir. Niyə? Çünki ağrı kəsici təsir göstərir. Anasının səsi və onun ritmik formada səslənməsi onun beyninə sinus dalğaları şəklində güvən verir və onu ağrı fonundan çıxardaraq foks deyir. Halbuki material bir şey deyil, dərman deyil. Bəli, bəli, dərman deyil. Mövcud olan, toxuna biləcəyin, bilmirəm, iynəyəcəyin, qoxlayacağın bir şey deyil bu. Amma musiqidir. Yəni, revmatizm ədədə o ağrının, ağrı kəsici təsiri var musiqinin. Və tam sağlam insanı siz psixi xəstə eləyə bilərsiniz. Bəlar dediyiniz kimi, Çin işgəncələri var. Bax, bizi, o da musiqidir ya əslində, çox sakit eləyir nə? Pişiyin mırıldamağı. Onun da xüsusi tezliyi var, hansı tezliyidədir o səsi. Və ya sudan gözəl nə var? İşgəncələrdən biri yavaş-yavaş damcılayan damcılarına insanı dəli eləyə bilərlər. Yəni, hətta bəzi qoxular belə. Deyilər, torpaq qoxusu, məsələn, yağışdan sonra insanın ruhunu sakitləşdirir. Və ya indicə biçilmiş otun iyi adamı sakitləşdirir, dənizin iyi adamı sakitləşdirir. İnsanın tamamilə psixoloji olaraq toparlanmasıdır. Bizim harasa bir 3 dəqiqə vaxtımız var. Son sözü həm qonağımıza, həm də Tarel müəllimə vermək istəyirəm. Çox qısa bir şəkildə. Mən minnətdaram. Çünki mən günləri mənlə zənginləşdim bu söhbətlər əsnasında. Sizinlə Aytac xanım, sizinlə Tarel bəy söhbət eləyə-eləyə bu mövzunu çözə-çözə dəvətə görə minnətdaram. Bizə sona kimi baxan tamaşaçılara da minnətdaram. Faydalı verilişlərə, faydalı insanlara, faydalı mövzulara həmişə önəm verin, əzizlərim. Təşəkkür edirik, Fahid bəy. Çox sağ olun. Tarel müəllim, sizin sonda nə məsləhətiniz ola bilər izləyicilərimizə? Fahid bəyə xüsus təşəkkür eləmək istəyirəm. Çünki həqiqətən də onunla söhbət mənə zövq verdi. Öz sənətini bu qədər dərinliklə bilən və hətta onun psixoloji tərəfini analiz edən, onun sosial tərəfini analiz edən sənətkər, belə bir sənətkərimiz olması mənim üçün çox xoşdur və onunla birlikdə biz efiri paylaşmaq mənim üçün çox xoşdur. Tamaşaçılarımıza da onu qısa olaraq demək istəyirəm ki, musiqisiz qalmasınlar. Çünki musiqi onların mənəvi qidasıdır və insan psixologiyasında mənəvi qidalanma xüsusilə önəmli rol oynayır. Onun sağlamlığı, psixoloji sağlamlığında xüsusilə əhəmiyyətli yer tutur musiqi. Musiqisiz qalmasınlar. Fahid bəy, bir daha sizə təşəkkür edirəm. Bugünkü qonağımız həmsöhbətim Tarel Fazilioğlu ilə bərabər Azərbaycan Respublikasının xalq artisti Fahid Ağayev idi və çox maraqlı bir mövzuya toxunduq. Musiqinin insan psixologiyasına təsiri. Gəlin bərabər düzgün musiqini seçək, bayağı musiqini çıxardaq. Gecəniz xeyrə.